Salaməsiz dəyər şəxslər, oksidlər, əsaslar, turşular, duzlar mövsumdan bir kəsəqə nümunəsinə baxırıq. Dəyər şəxslər, bu kəsəqdə əsasən nələr nəzərdə alınıbdır? Oksid əsas turşu duzu nədir? Onların təsnifatı, adlandırılması, fiziki xassələri. Sorun bir də qrafik formulaları vəsər. Bunlar nəzərə alınıbdır. Alınması və kimyəvi xassələrsə bu kəsəqdə yoxdur. Ə, baxaq dəyərşərlər ilk sualımız oksidin formulunu göstərin. Dəyərşərlər oksid nədir? İki növ element olacaq və birisi də oksigen olacaq. Ona görə sualımızın doğru cavabı olacaq D variantı. Yəni baxın, e, alüminium və oksigen, iki növ element var və birisi də görürsünüz ki, oksigen. İkinci sualımıza baxırıq. Hansı maddə düzgün adlandırılmışdır? Deməli, e, burada düzgün adlandırılan barium peroksid idi. Niyə görə? Normalda barium 2 e, valentli elementdir, oksigen də 2 valentli elementdir. Yəni bunun oksid olması üçün formul barium O şəklində olmalı idi. Amma burada bu veri barium O2. Fikir verisə oksigenin miqdarı normadan çoxdur. Normadan çox olarsa buna peroksid deyəcək. E, bu arada xatırladım ki, peroksid oksid deyil. Ona görə sualımızın düzgün cavabı D variantı oldu. Gələn növbəti sualımıza. Əsası oksidlər. Göstərin. Dəyər şəxslər əsası oksidlər necədir? Metal 2O və yaxud da metal O formuluna uyğun gəlir və burada da metal bərabər ola bilməz. Hans metalar? Amfoter metallar var. Beriliumdur, sinkdir, alüminiumdur, stannumdur və plumbumdur. Bu metallardan başqa digər metallar ola bilər. E, Dərs şagirdlər, yəni e, A variantına fikir verim, burada manqanın 2O7 xromos göstərilibdi, o xromo, nöyr olmaz. Sonra B variantında həmçinin manqanın 2O7 göstərilibdi, ola bilməz. E variantında berilium göstərilibdi, bu amfoter metal da ola bilməz. Sonra B variantında xromos göstərilibdi, turş oksiddə ola bilməz. Düzgün cavabımız D variantıdır. Fikir versə, metal 2O, metal O, metal O formuluna uyğun gəlir. Keçək 4-cü suala. Manqan oksidlərinin tipini müəyyənləndir. Ərzaqçılar manqan o. E, bu arada bir şey xatırladım. Əgər görsəniz, metal 2O və yaxud da metal O formulu varsa, bu əsas oksidləri göstərəcək, əsasi. Yox, əgər görsəniz, metalın valenti 3 və yaxud da 4-dür. Yəni metal 2O3 və yaxud da metal O2 formula uyğun gəlir. Bu göstərəcək amfoter oksidləri. Metal O3 və yaxud da metal 2O7 olarsa, bu da nəyi göstərəcəyi turşu oksidlərini göstərəcək. Metal oksidlərində qayda belədir. Amma bir metal bərabər ola bilməz. Berilium, alüminium, sink, stannum, plumbum və alüminiyuma. Deməli, birinci formul metal O formuluna uyğun gəlir. O növlə əsas oksiddir. İkinci formul metal O2-yə Uyğun gəlir. O, amfotroksid, sonumuzda turşoxislərinə uyğun gəlir. Yəni metal ki oya -E uyğun gəlir. On dördüncü cavabımız E variantıdır. Gələk 5-ci sualımıza. Hansı aldamadə doğru adlandırılmışdır? Deməli, xrom dəyişən valentli elementdir. Dəyişən valentli metalları adlandırarkən də metalın adı, sonra onun valenti, sonra da oksid sözü gələcək. İndi dəyəşəklər, burada xrom 6 valentlidir. Olacaq xrom 6 oksid. Sonra ikinci maddəmizə baxırıq. Burda koprum oksid. Koprumda dəyişən valentli elementdir və burdakı koprumun valenti 2-dir. Ona görə də nə deyəcək buna? Mis 2 oksid. Deməli xrom altı oksid və mis 2 oksid, yəni C variantıdır. Keçək növbəti sualımıza, 6-cı sual. Hansı oksidlər qaz halındadır? Dəyərlər, əgər oksidin içərisində metal, silisium və fosfor olarsa, o bərk haldadır. Baxın A variantında maqnezium göstərilibdi, metaldır deyə bərcaldadı, A variantı getdi. B variantında civə göstərilibdi, metaldır deyə bərcaldadı, C variantı getdi. Baxın e, bu B variantı getdi, C variantında da ferm və koprium hər ikisi metaldır, bunlar bərk maddələrdir. D variantında da koprium metal deyə bərk maddə oldu bu da. Düzgün cavabımız D variantıdır. Yəni gördüyünüz bu karbon qazıdır, bu da kükürd qazıdır. Gələk 7-ci suala. Duz əmələ gətirən oksidləri göstərin. Dəyərli şagirdlər, duz əmələ gətirməyən oksidlər cəmi 4 dənədir. N2O, NO2O, NO2O. Yəni <coughs> ə, azotun 2-dən oksidi və karbonun bir oksidi, süsümdə bir oksid var. Dəyərli şagirdlər, burada Fikir verin, bunların hamısı qeyri-metallardır və oksin sayı 1 ədəddir. Yəni qeyri-metal oksidi olsa və oksin sayının 1 olduğunu görsəniz, bunlar duz əmələ gətirən müəyyən oksidlərdir. Yerdə qalan bütün oksidlər duz əmələ gətirən oksidlərdir. A variantında gördüyünüz kimi bu ikisi duz əmələ gətirməyəndə onun A variantı getdi. B variantında a gördüyünüz bunlar duz əmələ gətirəndir, amma CO duz əmələ gətirməyəndə onun B variantı getdi. C variantında NO var düzəmlə gətirməyən deyə. Bu da getdi. Sonra m D variantına baxıram. CO var, düzəmlə gətirməyən deyə getdi. Yerdə qalan E variantı sağ düzəmlə gətirirən oksidlərdir. Hansı halda? Ha, bu arada dəyişəklər qoyub burada bir şey xüsusən qeyd edim. Şagirdlər dedilər ki, ay mən burada da oksigen sayı bir dənədir, amma bu metal oksiddir. Mən nə qeyd elədim? Qeyri-metal oksidlər olanda Ər oksinsa bir dənə olarsa, o zaman siz onu düz əmələ gətirməyən oksid kimi götürəcəksiniz. 8-ci suala baxırıq. Hansı aldi birləşmələr düzgün adlandırılmışdır? Burada dəyər şərtlərdə dəmir 2 hidroksid doğrudur. Niyə dəmir? Çünki dəyişən valent elementidir. Dəyişən valentli əsasları, dəyişən valentli metalların əsaslarına adlandırarkən metalın adı, onun burdakı valenti, sonra da hidroksid deyəcək. Baxın, dəmir burada 2 valentlidir. Bunu OH-ın ayağından görə bilərsiniz. OH-ın ayağında 2 dənədirsə, deməli dəmir 2 valentli imiş burada. Və sonra gördüyünüz kimi metalın adı, valenti və hidroksid, aha, bu doğru göstərilibdi. Sonra xrom hidroksid deyir, bu yanlış ifadədir. Xrom çünki dəyişən valentli elementdir. Dəyişən valentli hökmən valentli göstərilməlidir. Deməli bu yanlışdır. Şürt altı oksid bu da doğru variantdir çünki şürt burada 6 valentlidir və kür də dəyişən valentli element olduğunu və valentliyini göstərəcəyi. Deməli, düzgün cavabımız 13, yəni C variantı olacaq. 9-cu suala baxırıq. Hansı qrupdakı əsasların hamısı suda həll olur? Dəyişəklər suda həll olan əsaslar hansılardı? LiNa, Rb, Cs və NH4. LiNa, Rb, Cs Ca, Sr və bir də dəyərli şagirdlər NH4. Baxın, bu mübarək elementləri və hətta bu ə, qrupu görsəniz, OH-la əl əl-ələ tutublar, deməli bunlar 100%-ə 100% hal olacaq. Başqa kimin OH-la əl-ələ tutduğunu görsəniz, onlar çöküntüdürlər. E, deməli, A variantında da gördüyünüz kimi, natrium, baryum və kaliumun OH ilə əlaqə tutduğu versiyalar göstərilib, deməli bunların hamısı həll olacaq. Yerdə qalanlardansa, məsələn, burada sink göstərilibdi. İşləri koruyan sinkdir, sink çöküntüdür, həll olmur. Və ya hələ burada ferum göstərilibdi, o çöküntüdür. Və ya hələ burada yenə də sink göstərilibdi, çöküntüdür. Və ya hələ burada kuprum göstərilibdi, o çöküntüdür. A variantında isə hamısı həll olacaq, bal kimi. Ə e, 10-cu suala baxırıq. Nitrat turşusu kimi. Əgər formulunu göstərin, dəyər şərtlər nitrat turşusu HNO3 yazılırdı. Burada da xüsusi möhtəşəm bir izahatı etməyəcəm. O gördüyünüz cavabımız variantıdır. E variantıdır. Ə lütfən turşuların adlarını əzbərləyək bu tipli suallara cavab vermək üçün. 11-ci suala baxırıq. Hansı turşu qaldığı 3 valentlidir? Dəyər şərtlər sualımızın düzgün cavabı bey variantı idi. Baxın, bu H3PO4-ün qalığıdır. Turşu qalığının valenti onun tərk elədiyi hidrogen sayına məna olur. Gördüyünüz kimi PO4 3 dənə hidrogeni göndərib o tərəfə özü gəlib. Bura ona görə də 3 valentlidir. Bu arada dəyişənlər görürsüz PO4 qrupunun üstündə 3 mənfi göstərilibdi. Bu onun PO4 ionunun yüküdür və ionun yükü də onsuz da elə onun əsaslılığını göstərir burda. Ona görə düzgün cavabımız B variantıdır, bacı. Sonra gələyik 12-ci suala. Hansı turşu qalıqlarının adlarında it sonluğu var? Dəyərli e, şagirdlər, e, bu turşuları əgər bərpa eləsək, baxın bu HNO2-nin qalığıdır ki, bundan da nitrit turşusudur. A, deməli birinci olacaq. İkinci turşunu bərpa eləyək HNO3-ün qalığıdır. O zaman nitrat olacaq. E, Sonra gəlirik H2SO3-ün qalığıdır, üçüncücüsü. Ç, bu da sulfit adlanır, sulfit. Başlayın burada desən 1 artıq dişli hərfi. Sulfid. Sonra H2SO4, yəni dördüncüsü də sulfatın qalığıdır. Sulfat. Deməli, dəyər şagirdlər, düzgün cavabımız nə olacaq? Bu gördüyünüz mübarək maddə və bu gördüyünüz mübarək maddə, yəni 1 və 3 olacaq. Keçirək 13-cü suala. Kaliyum sulfatın formulunu göstərin. Əziz şagirdlər, kaliyum yazıram. Sulfat da H2SO4 turşusunun qalığıdır. Baxın, bu sulfat qalığıdır. SO4-də yazıram bura. Kalium bir valentlidir. SO4 də 2 valentlidir. Niyə 2 valentlidir? Çünki 2 dənə hidrogeni özü ilə birləşdirmişdi. İndi o 2 dənə hidrogeni tərk elib gəldi deyə 2 valentli olacaq. Turşu qalığının valenti onun tərk elib gəldi, hidrogen sayının müəyyən olunur. Onda maddəmizin formul belə olacaq. Kalium 2 SO4. Yəni Azərbaycan A variantı. 14-cu suala baxıram. Kalium ortofosfat. Kalium hidrosulfat dadusun magnezium hidrosulfat və kalsium hidroksobromid. Bunların formulalarını yazmaq lazımdır. Dərsçilər baxın. Yazıram. Kaliyum sabit bir valentli elementdir. Ortofosfat, ortofosfat deyəndə baxın, H3PO4-dən qalan qalıqdır. Yəni PO4. Və bu qalıqında valenti 3 valentlidir. O zaman o olacaq K3PO4. Deməli, birinci maddəmiz oldu K3PO4. Sonra da bir magnezyum hidrosulfat. Magnezyum yazdım, sabit 2 valentli elementdir. Nə deyir? Hidrosulfatdir. Baxın sulfat turşusu 2 növ qalıq əmələ gətirəcək. Bir ola bilər HSO4 adlı qalıq əmələ gətirsin, bir də SO4 adlı qalıq əmələ gətirsin. SO4 qalığını elə sulfat deyəcəklər, sulfat. Amma HSO4 qalığına hidrosulfat deyəcəklər. Daha şagirdlər, əgər görsəniz Qalğın içərisində hidrogen var, hidro sözündən istifadə eləyin. Yox, qalğın içərisində OH göstərinis hidrokso sözündən istifadə eləyin. Və əgər qalğın içərisində bir dənə hidrogen varsa, sadə hidro deyəcəksiz, 2 dənə hidrogen olsa dihidro deyəcəksiz. Həmçində OH-a da boşam doldurulur. Bir dənə OH varsa hidrokso, 2 dənə OH varsa dihidrokso deyəcəksiniz. Digər şeylər hal-hazırda bizə hidrokso hidrosulfat deyir, üzrələr, hidrosulfat deyir. O izdən deməli mən HSO4-ü bura gətirəcəm və HSO4-ün valenti 1-dir. Niyə 1-dir? Çünki H2SO4-la HSO4-ü müqayisələndirəndə görürük ki, HSO4 bir dənə hidrogeni tərk edib, o izdən bunun valenti 1-dir. Amma SO4-ün valenti özü isə 2 olardı. Mənə deyir hidrosulfat, o izdən qalğımız budur. İndi bunun formulunu yazarkən HSO4-ün ayağındakı o 1 ki var, maqneziumun ayağına keçəcək ki, o yazılmır. Maqneziumun kəlləsindəki 2 də HSO4 qrupunu mütərzəə alacaq və sonuna yazacaq. Deməli ikinci maddəmizdə formula bəllidir. Maqneziyum mötərizədə HSO4 2 dəfə olacaq. Üçüncü maddəmiz nədir? Kalsium hidroksobromid. Ya şərtlər Kalsium OH baxın belə bir şey eləyir. İki növ qalıq əmələ gətirə bilər. Ya ola bilər Kalsium OH, ya ola bilər Kalsium şəklində olsun. E təbii ki bu kalsium şəklində olan adı belə kalsiumdur, amma Kalsium OH qalığının adısa kalsium hidrokso qalığıdır. Yəni bir dənə OH var içərisində. İndi mən nə deyir? Və valenti bir valentlidir. Niyə? Çünki bir dənə OH bundan çıxıbdır. Dəyər şagirdlər, deməli kalsium OH qalıb burada. Üstündə də 1. Bir. bir də bromid deyir. Bromid idi yazıram bura. Baxın H brom bu turşudan əmələ gəlib bu qalığı. Ona görə də bunun da valenti bir valentlidir. Hər ikisinin valenti 1 valentdə də onun ayaqlarında heçnə olmaz. Onun ələ olacaq kalsium OH prom şəklində. Elə bir variant gəlin axtararaq tapaq. Deməli düzgün cavabımız uzaq da D, D daş keçən D variantı. E, Gəl 15-ci sual haçsında ki, bütün duzlar suda həll olmur. Gəncəldər kaliumun eləcə də NH4-ün, eləcə də NO3-ün Natriumun bütün duzları suda həll olacaq. Baxın, burada həmen duzlar verilibdi, deməli suda həll olur. A variantı getdi. Sonra B variantını görmədik, C variantında görürük ki, natrium kalium var. C variantı getdi. D variantında da NH4 görürsüz, o da getdi. Sonra gəlirik E variantında natrium görürsüz, o da getdi. Düzgün cavabımız olacaq B variantı. Dərsdə belə bütün xloridlər həll olur. Argentum xlorid və plumbum xloridindən başqa. Bütün sulfatlar həll olur. Kalsium stronsium barium plumbum və argentumun sulfatlarından başqa bu gördüyünüz maddələrin üçü də çökmə törddü. Sonra gəlir <coughs> ən yəni, çox vaxtda məsələlərdə də hər şeydə bir daha bunu vurğulayım ki, deməli bu əlaməyə ilə tapmaq olur. Yəni görsəniz natrium var və yaxud da kalium var və yaxud da NH4 var və yaxud da NO3 var. Bax buları görsəniz bilin ki, yüzəyiz bunlar həll olur. Əgər sizdən həll olmayanları soruşursa, bunları əlinizdə qalanlar həll olmayan olacaq. 16-cı suala baxırıq. Han e, deyək ki, ancaq 2 qat duzlardan ibarət sıranı göstərəndə, əşyalar 2 qat duzlarımı olması üçün nə lazımdır? 2 növ metal olacaq və olacaq 1 növ turşu qalığı. 1 növ tq turşu qalığı deyək. Deməli A variantına baxırıq. A variantında aha bu düz gəlir, bu da düz gəlir, amma burada işlər çorlanır. Burada bir növ metal var. Yalnız natrium var. Onunla A variantı ola bilməyəcək. Sonra gəlirik B variantında baxırıq. Burada bir növ metal var, bir növ metal var. A bu arada dərsçilər turşu qalığının içindəki metal nəzərə alınmayacaq. Bu da getdi. Sonra gəlirik C variantına bir növ metal var. Bu da getdi. Sonra D variantını görmədik. E variantına baxırıq, bir növ metal var. O da getdi. Düzgün cavabımız D variantıdır. Baxın, kalsium və kalium iki fərqli növ metaldır. Kalium və xrom iki fərqli növ metaldır. Kalium və natrium iki fərqli növ metaldır. Bu da belə keçək növbəti sualımıza. Alüminium dihidro dihidroorto fosfatın formulunu göstərin. Baxın, alüminium yazıram. 3 valentli elementdir. Ortofosfat turusu, yəni H3PO4 Bu qalıqları əmələ gətirə bilər. Ya H2PO4-ü əmələ gətirə bilər, ya HPO4-ü əmələ gətirə bilər, ya da ki, sadəcə PO4-ü əmələ gətirə bilər. Dərsdə də H2PO4-ü götürsək, buna deyəcək dihidro ortofosfat. Baxın, dihidro niyə dedim? Çünki içərisində 2 dənə hidrogen var. Yox, əgər ə, içində 1 dənə hidrogen olarsa, ona deyəcəm hidro ortofosfat. Burda da gördüyünüz kimi hidrogen zəd yoxdur. Bu qara gündə onu sadəcə ortofosfat adlanır. Və bunların valensliyinə gəlincə nə dedim turşu qalığının valenti demişdim ki, onun tərk eliyib getdiyi hidrogen sayı ilə müəyyən olunur. Fikir verin H3PO4-nə H2PO4-ü müqayisə etsək, bir dənə hidrogen tərk eləmiş hesab olunur. Onun valentliyi 1-dir. H3PO4-nı HPO4-ü müqayisə etsək, 2 hidrogen fərqi var. Deməli valentliyi 2 olacaq. H3PO4-nı sadəcə PO4-ü müqayisə etsək, valentliyi 3 olacaq. İndi bizə nə dedi? Dihidroortofosfat. Yəni baxın H2PO4 qalığını bizə deyir. Valenti 1 valentlidir. Ona görə də bu belə olacaq. E, bura 3 atacaq. Yəni alüminiumun üstündəki bu qrupun ayağına keçəcək. Alüminium H2PO4 3 dəfə. Yəni B variantı. Gəl 18-ci suala. Duzun tipini müəyyənləyin. Dəyər cəldə görürsüz ki, iki növ metal və bir növ turşu qalığı var. Beləliklə bu ikiqat duzdur. 19-cu suala baxırıq. Kalium hidrosulfatın qrafik formulunu müəyyənləyin, dəyərli şagirdlər. Burada nəyə diqqət eləyəcəksiniz? Hər bir elementin valenti doğru göstərilməlidir. Valenti doğru göstərilməlidir. Məsələn, baxın A variantında baxın oksigen 1 valentli göstərilibdi. Yəni bir dənə xətt çıxıb. Kaliumda 2 valentli göstərilib. Belə hal mümkün deyil. A variantı getdi. Sonra e, gəlirik e, B variantını görmədim. C variantına baxıram. C variantında fikir verirsə oksigen 1 valentli göstərilibdi və kalium da 2 valentli göstərilibdi. Yenə də belə hal mümkün deyil. Sonra E variantında da həmçinin baxın oksigen 1 valentli, kaliumsa 2 valentli göstərilib. Burada da həmçinin oksigen 1 valentli, hidrogen 2 valentli göstərilib. Belə hal mümkün olmaz. Sorub yəni D variantında, D variantında görürsüz oksigen 1 valent göstərib, yəni bir xətt çıxıbdır. Kalium isə 2 valent göstəribdir. Kaliumun ətrafına baxanda 2 də xətt çıxıb. Bu halda mümkün deyil. Düzgün cavabımız olacaq B variantı. Ə, əslində bu tipi maddələrin formulalarını necə yazırıq, dəyərli şagirdlər? Məsələn, ə, bu arada turş duzdu, normal duzdu və ikiqat duzdu. Bunları turşular əsasən yazacaq. Ə, sulfat turşusu var, H2SO4. Dəyərli şagirdlər, bunun quruluşu belə olacaq. H O H O, yəni hidrogen öncə oksigenə, sonra gələcək kükürdən birləşəcək. Yerdə qalan 4-dən oksigen idi, ikisi burada sərf olunub da ikisini də bax belə 2 qat rabitə ilə bir-başa birləşdirəcək bura. Burada hər bir elementin valenti doğrudur. Yəni baxın hidrogen 1 valentlidir. Hidrogenlərdən bir xətt çıxıb. Oksigenə baxın, hər bir oksigen 2 valentlidir. Hər bir oksigendən 2 xətt çıxıbdır. İndi biz burada əgər kalium hidrosulfatdirsə, yəni nə demək istirir? Bu hidrogenin birini kaliumla əvəz elə. Onda necə olacaq? Kalium O S H O S oksidlərdə düzülüb börnə eyni ilə B variantında olduğu kimi. Gəlin 20-ci suala. Deməli duzum tipi turş duz olmalıdı. Molekulda da atomların sayı 6-dan olmalıdı. Turş duzu öncə axtararaq bu gördüyünüz əsaslı duzdur. Bu gördüyünüz normal duzdur. Sonra bu gördüyünüz iki qat dostu. Deməli söhbət bunların ikisindən gedir. İkisindən biri olacaq. Və molekuldə atomların sayı 6 dənə olmalıdır. Dəyərşərgələr burada baxırıq. 1 2 3 bu da 4 dənə. Cəmi ədədi 7 dənə. A, deməli bu variant da getdi. Düzgün cavabımız E variantı olacaq. Yəni baxın, bir dənə kalium, bir dənə hidrogen, bir dənə karbon, 3 dənə, 3 dənə də oksigen. Cəmi ilə də 6 dənə. Dəyərşərgələr diqqətinizə görə təşəkkürlər. İnanam ki, nəsə bir faydalı bir şey oldu.